3 dəfə bizim əlifbamız dəyişilibdir. Əksi əlifba, sonradan Latın, ondan sonra Kiril əlifbası. Bu özü bizim xalqın 1000 illik ədəbiyyatına öyrənməyimizə, tariximizi öyrənməyimizə ən böyük səbəblərdən biridir. Sən desene niye bugün de? Azerbaycan bizim çünkü 30 neçənci ilə qədər bütün tariximiz əksi əlifba ilə yazılı. Biz bugün əksi əlifbanı bilmirik, o tarixi oxuya bilmirik. Sonra Latına keçdilər bir qısa müddətdə. Sonra o Latın əlifbası dövründə yazılan əsərlər qaldı, keçdilər Kirilə. İndi də Kirili yazanlar Latını oxuyanmadı. Nə deməli əksi əlifbanı və bizim tariximiz başladı neçənci ildən? 36-cı ildən. 1936-cı ilə qədər Azərbaycan Respublikasının adı Azərbaycan Sovet Sosialist Türk Respublikası olur. Girib internetdən baxasınız, gerbimizə də, bayrağımıza da Stalinin əmri ilə Türk sözü Respublikamızın adından götürülüb, millətimizin adı qadağan olunub və bizə Çar Rusiyası bizə Tatar deyildilər. Stalinin dövründə Stalin əmrini 36-cıdan sonra bizə Azərbaycanlı dedilər. Yəni Azərbaycan türklərinin adı qadağan olundu, əlifbası dəyişildi. Hətta adlarımızı qadağan elədilər. Bəzi adları, türk adlarını qoymağa icazə vermirlər. Və bu Turaldır, Aygündür, Aybənizdir. Bunların hamısı son illərin məhsuludur. O vaxta qədər bizə hətta Telman adı qoya bilərdik, tutaq ki, Esmir adı qoya bilər. Yəni Shakespeare'in qəhrəmanlarını, Almaniyanın, Telman bilirsiniz, Ernest Telman Almanların inqilabçıdır. Onun adını bugün Azərbaycan xalqı ona uydurub sonra Elman qoydular, Man qoydular, belə-belə. Bu xalq bilmir ki, bu adamların Alman adı niyə mən götürürəm özümə? Mən nəyə görə Shakespeare'in qəhrəmanlarının adını götürürəm? Hamlet. Azərbaycanın ən geniş yayılmış adlardan biri Hamlet'dir. Hamlet kimdir? Hamlet, Shakespeare'in Hamlet əsərinin baş qəhrəmanıdır. Bəli. İngilisdir. Kimsə adı sənə deməz deyirəm. Bəli. Azərbaycan xalqının qəhrəmanının adını heç kəs götürmədi, heç bilmədi. Bizim türk adlarımız var, onun hamısı qadağan olundu. Bunun özü. Yer adlarımız dəyişdirməyə başladı. Hətta Azərbaycanın özündə, hətta bəzilərini başqa, məsələn, Gəncəni elədilər Kirabat, amma bəzi yer adlarını, məsələn, Gədəbəyi, Kitəbəyi elədilər Gədəbəy, Oğuz tayfanı elədi Ağstafa, tutaq ki, Dış Oğuz elədilər Tovuz. Məsələn, bizim kəndin adı da Dış Oğuzuydu, onu da dəyişdirib Daşüz elədilər məsələn. Ay sonra, amma Tovuz rayonu ki deyir ha, o Tovuz rayonun adı Dış Oğuzdur. Çünki burada Oğuz tayfadır, Oğuz tayfanın yanında da Dış Oğuz. Dış Oğuz yəni kənardakı Oğuz. Sən təsəvvür elə ki, yəni bəzilərinə Rus adı qoydular, bəzilərinə Erməni adı qoydular, bəzilərinə Gürcü adı qoydular, bəzilərinə Türk adının özünü məsələn Kitəbəyi elədilər Gədəbəy. Kitələr ən qədim Türk tayfasıdır. 5000 il Çində imperiya yaratmış bir Türk tayfası, qədim Türk tayfalarına. Sonradan orada Çinlilər onlara qalib gəlib, o Çin Xan imperiyası süquta uğrandan sonra hansısa bir qaydada gəlib bu tayfa tutaq ki, bu da məskunlaşıb. O ərazinin adını götürə elədilər Gədəbəy. Təkcə bunu yox, digər, məsələn bu yaxınlarda Dəvətçi rayonun adını dəyişdirdilər Şabran, düzdürmü? Şabran. Siz bilirsiniz ki, Dəvətçi Azərbaycan türklərinin ən böyük tayfalarından biri Dəvətçi tayfası. Və yaxud da məsələn Əli Bayramlı var idi, indi adı nədir onun? Onun adı qoyublar Şirvan. Siz onun qədim adını bilirsiniz mi? Qırçıraqdır oranın adı. Qırçıraq hara, Əli Bayramlı hara, Şirvan hara. Yəni bu cürə... Qaryagil özün əsəri üçün. Füzuli rayonunun adı. Hələ onu qoyuram qıraqayı. Hələ onu qoyuram qıraqayı. Hələ müasirləri deyirsiniz də daha yaxın. Müasir dövrün özündə belə milli adlarımız sıradan var. Şabran nədir? Bu Dəvətçi, Qərbi Azərbaycanda da var, Dəvəli idi orada. Bu Dəvətçi bütün Türk dünyasında yayılmış bir tayfanın adıdır. Və Azərbaycanda da Dəvətçi rayonu var idi. Gəldilər onun adını dəyişdilər. Sovet hökuməti vaxtı bu daha intensivdir. Siz deyirsək, indi qalıqlar, Sovet kolonial sistemi müasir dövrdəki qalıqları.